Ətir görünməz olsa da unudulmaz və bənzərsiz aksesuardır, deyirdi Coco Chanel. Ətirlərin həyatımızdakı rolu böyükdür. Bəs görəsən paytaxt sakinləri ətir seçərkən nəyə diqqət edirlər? Ətir alarkən qarışıq ətirləri xoşlayıram. Yəni, iyi qoxusu xoşuma gəlirsə götürürəm. Ətirin qalıcılığına diqqət edirəm, daha çox şirin ətirlərdən xoşum gəlir. Ətir alarkən ən çox fikir verdiyim mənim yaz vaxtlarında çiçək ətirli. Ətir verən ətirlər, bir də qalıcılığına fikir verir ki. Şirin ətirlər mən sevirəm. Ətir alarkən ən çox diqqət elədiyim ətirin tünd qoxlu olması və üzərində qalıcı olmasıdır. Birinci növbədə qalıcı olsun, daha sonra qoxusuna, ən axırıncı növbədə isə qiymətinə fikir verirəm. Ətir həm şəxsi, həm də sosial səviyyədə güclü bir simvoldur və onun seçimi insanlar üçün çox fərdi və dərin məna kəsb edə bilər. Qoxular çoxdur dünyada və hər qoxunun öz fəlsəfəsi var, mənası var. Ətir həmçinin hazırlama prosesi də maraqlıdır. Məsələn, tanınmış parfümerlər var dünyada. Brendlər onlara birinci mətn yazırlar, bir fəlsəfə yazırlar. Yəni, nə formada bir ətir istəyirlər? Parfümer kimyaçı olur, ortalama bir 5000 qoxunu tanıyır. Nəticədə belə bir gözəl sənət əsəri meydana gəlir. Qalıcılıq sadəcə ətirin tərkibində olan ingredientlərin uçuculuğu ilə əlaqədardır. Yəni, burada incəlik çoxdur, amma keyfiyyətlə əlaqəsi yoxdur. Hər insanın dərisinin kimyası fərqli olduğu üçün hər insanda fərqli açıla bilir notları. Müsahibimiz fəsillərə görə ətirlərin fərqlərindən də danışdı. Tünd şirin ətirlər qış mövsümünə daha uyğundur, soyuq mövsümə. Yayda yüngül, fresh, akvatik su notdu, belə ətirlərə üstünlük versə daha yaxşıdır. Ətir insanın xasiyyəti, temperamenti, həyat tərzi, zövqləri və üstünlükləri haqqında da bizə məlumat verir. Ətirlər bizim yaddaşımızda xüsusi xatirələr daşıyır. Bu nə deməkdir? Yəni, beynimizdə qoxu və yaddaş mərkəzləri bir-birinə yaxın olduğu üçün, məsəl üçün, hər hansı bir xatirələrimiz qoxularla əlaqəli olur. Bir qoxu yadımıza düşdükdə və yaxud da kimsə hər hansı bir qoxudan istifadə etdikdə, o bizim həm müsbət, həm də mənfi xatirələrimizi canlandırır, yenidən yadımıza salır. Sən demə, ətirlər bizim əhval-ruhiyyəmizə də təsir edirmiş. İnsanların çoxunun marağına səbəb olan aromaterapiyalar var. Aromaterapiyalarda müxtəlif rahatladıcı ətirlərdən istifadə olunur. Ən çox da lavanda, evkalip və nanə qoxularından istifadə olunur. Lavanda və vanil qoxuları insan beyninə xüsusi təsir göstərir, çünki beynimizdə serotonin miqdarını, səviyyəsini artırır. Və bu da bizə rahatladıcı, sakitləşdirici təsir göstərir. Əgər xüsusi bir günümüz canlı enerji keçməyini istəyiriksə, mütləq həmin gün sitrus qoxularından istifadə etməliyik. Yox, iş performansımızın daha da yüksək olmasını istəyiriksə və yaxud da hər hansı bir işə diqqətimizi cəlb etmək istəyiriksə, bu zaman nanə və sitrus qoxularından xüsusi istifadə etmək lazımdır. Ətir seçimi insan öz kimliyini ifadə etməsinin bir yoludur əslində. Buna görə də bizə əks etdirən o qoxunu seçərkən diqqətli olmalıyıq.